Əziz bacılar və qardaşlar, sizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Dördüncü dəfədir ki, bayram tonqalını mən azad edilmiş Qarabağ torpağında qalıram. 2021-ci ildə Şuşada, 2022-də Suqovuşanda, keçən il Talış kəndində, bu dəfə isə Xankəndi şəhərində bayram tonqalı qalanır. Bu, böyük xoşbəxtlikdir. Mən bir daha əziz xalqımı qarşıdan gələn bayram münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Azərbaycan xalqına can sağlığı, yeni uğurlar arzuluyor. Qarabağ Azərbaycandır. Novruz xalqımızın milli mənəvi dəyərlərini əks etdirən bayramdır. Əsrlərin sınağından çıxmış mənəvi dəyərlərimizi, adət-ənənələrimizi özündə yaşadan Novruz bolluğun, bərəkətin və xeyirxahlığın rəmzidir. Novruz həm də sülh, əmin-amanlıq və dostluq bayramıdır. Novruz Sovetlər Birliyi dövründə rəsmən qadağa edilsə də, ümumilli lider Heydər Əliyevin milli ənənə və dəyərlərə daxilən möhkəm bağlılığı bu bayramın xalq arasında sevilərək yaşadılmasını təmin etmişdir. Gün o gün olacaq ki, Novruz bayramını bir dəfə Şuşada, o biri il Laçında, o biri il Kəlbəcərdə, Ağdamda, Füzulidə, Cəbrayılda, Zəngilanda, Qubadlıda keçirəcəyik. Əminəm ki, belə də olacaqdır. Mən buna inanıram və bu inamla yaşayıram, bu inamla işləyirəm və bu inamla da Azərbaycan xalqına rəhbərlik edirəm. Bugün xalqımız ali hədəfinə çatmışdır. Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyev ümumilli liderin vəsiyyətini və Azərbaycan xalqının arzularını reallaşdırdı. Ali Baş Komandanın rəhbərliyi altında Müzəffər Azərbaycan ordusu doğma torpaqlarımızı işğaldan azad etdi və biz artıq həmin ərazilərdə Novruz bayramını qeyd edirik. Prezident 28 illik həsrətdən sonra ilk Novruz bayramını məhz Şuşada qeyd etdi. Cıdır düzündə Novruz tonqalı qaladı. Artıq işğaldan azad olan torpaqlarımızda bayram tonqalları yandırılır. Burada böyük quruculuq işləri aparılır. Ölkəmizdə yaranan siyasi diyalıq və əməkdaşlıq öz mühüm töhfəsini verməkdədir. Novruz bayramını Azərbaycan xalqının müqəddəs milli irsi hesab edən ölkə prezidenti cənab İlham Əliyev demişdir. Novruz bayramı Azərbaycan xalqının ən əziz və sevimli bayramlarından biridir. Əsrlər boyu xalqımız bu bayramı qeyd etmişdir. Ancaq müstəqillik dövründə bu bayram rəsmi şəkildə qeyd olunur. Azərbaycan xalqı Novruz bayramına ən hərarətli münasibət bəsləyir. O bizim üçün ən başlıca, ən gözəl bayramdır. Ailə dəyərləri, bizim milli mənəvi dəyərlərimiz, ənənələrimiz, bizim milli mədəniyyətimiz, tariximiz, bütün bunlar Azərbaycan xalqını qorumuşdur. Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın böyük səyi nəticəsində Novruz bayramı UNESCO-nın qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilib. Novruz bayramının fəlsəfi, sosial mahiyyətinin əsasında bir harmoniya vardır. Sosial ədalət, tolerantlıq, bərabərlik kimi xüsusiyyətləri özündə əks etdirən bu bayram milli dəyərlərlə yanaşı, həm də bəşəri dəyərlərdə yaşadır. Papaq atmaq, qulaq falı, tonqaldan tullanmaq, üzük falı, səməni əkmək, yumurta döyüşdürmək və Novruz bayramı ilə əlaqələndirilən digər məşhur adətlər Azərbaycan xalqının tarixini, onun zəngin folklorunu və fəlsəfəsini özündə ehtiva edir. Novruz bütün ölkədə aşıqların, xanəndələrin, xalq müğənnilərinin konsertləri keçirilən kütləvi bayramdır. Burada kəndirbazlar, pəhləvanlar öz güclərini nümayiş etdirir. Meydanlarda kösə və keçəlin iştirakı ilə komik tamaşalar göstərilir. Kösə qışı, keçəl isə yazı simvolizə edir. Söz yarışmasında əlbəttə ki, keçəl qalib gəlir. Kənd yerlərində at yarışları, çovqan oyunu keçirilir. Bakıda əsas bayram tədbirləri əfsanəvi Qız Qalasının ətrafında keçirilir. Həmin gün qədim qalanın zirvəsini nəhəng səməni bəzəyir. Gözəl bahar qızı Qız Qalasında təbiətin oyanmasını, həyatı simvolizə edən məşəli yandırır.